Bugünkü dərsimiz uşaqlar Hünkar bəyanda oldu. Əvvəlcədən sosunu alt hissəsindən tökürük. Bu istiqamətdə. Sonra üzərinə hazırladığımız tam mərkəzinə tökülür də, yəni. Sosu altda qalmaq şərti ilə. Bu qayda ilə yanına pomidor. Əslində pomidorumuz ızqarada pişir, izlatılıb götürülür. Bizim ızqaramız olmadığından fırında pişirmişik bu qayda ilə. Sunumumuz bu qayda ilədir. Mis qablarda verilir. Ağzı bağlı, isti şəkildə sunum olunur. Aydındır? Bəli. Tamam. Bunlar da uşaqlar çək bir amanda. Bunlar mikrogrin deyildi, mikrohəbs deyildi. Sizdəki bəzi yeməklərdə, Avropa yeməklərində istifadə olunur. Dizayn verə bilirik. Bunlar hamısı yeyilə biləndir. Mikrohəbs gedir adı. Saxlama müddəti o qədər çox deyil, 4 gün, 5 gündür. Yəni, öz temperaturu var, müsbət halda saxlamaq lazımdır. Yəni, dizayn üçündür. Biz onu durub isti yeməyə qoya bilmərik, onu əriyə bilər. Yəni, müxtəlif indi salata da qoya bilmərik, getmir və elə yeməklər var ki, dizayn kimi, dekor kimi verə bilərik. Hər rəngi var. Hətta gülü də var bunun. Yazıbca mikrogrin deyirdi, mikrohəbs deyirdi sizə. Bunlar nəzərdə tutulur, bunlardan istifadə olunur. Yəni, görəndə mikrogrin, mikrohəbs deyəndə bu nəzərdə tutulur. Aydındır? Yəni, çaşıb qalmayın ki, nə deməkdir? Yeyilə bilən ot. Bunlar qoyun xaldan ki, zəhmət olmasa.